Azerbaycan Radyosu'nun Kızıl Fondu. Halk yaradıcılığı. Bulaq. Axşamınız xeyir, adlı babalarımız. Allı güllağ bir şeylərimiz, şirin şəkər, gül üzdü nəvələrimiz, hayalı ismətli qız gəlinlərimiz, vəfalı igidlərimiz. Elliklə xoş gördük sizləri. Bulaq dədənin salamı, alxışı daimidir sizlərə. Bu çalçağırlı, toyduyunlu günlərdə bizim də keyfimiz dupdurudur. Amma bir iş var. Darıxmışıq sizlərdən yana. Bulaq dediyin qaynar qazandır. Qaynayıb suyu lilpar təndə silələnəcək. Daşıb çəməni çayırı seylab eləyəcək. Ayağı torpağa, başı göylərə söykənəcək olan vüqarlı ağaclar qurtum-qurtum içəcək bu sudan. Baharın ilıq qoxusunu dadıb, bir əlçimdə boy atacaq. Torpağa nur yağacaq, bərəkət qonacaq. Qom-qom duman gəlib yuxunu dağların gözündən silib aparacaq. Bəsdi yatdın ha torpaq, oyanmaq vaxtıdır deyəcək. Dəli-dəli küləklərin bəhsinə, ötüşünə, yel qanadda atlar durarmı ola? Küləklər bu dağdan o dağa soraq aparar. Səs-səsə verər. İgid-igid qayalarım, ağ kürkü atın, yaşıl kürk geyinin. Çağında əsən yellər, torpağın gözündən yuxunu alar. Torpaq dirsək dirəyib dikələr, oyanar. Torpaq yatağında gərnəşcəyin, qar yorğanı çiynindən sürüşər, bir də bu yorğanı çayların axarında görərsən. Yorğansız qalan torpaq başlar üşüməyə. Bax, elə bu vaxt təbiət də oyanar. Əvvəl torpaqdan buğ qalxar. Dalısınca da Novruz gülləri yerin təkindən boy atar. İşığa sarı, günəşə sarı, təbiətin gül fəsli, gül ömrü beləcə başlar. İstəylilər, ömrünüzə gül ətri calansın. Təbiətin bu nazlı çağında çəməni, yalı, gül həsrəti ilə gözləmədilərmi? Həmin gül çiçəyi 40 qız biçib dərmədimi, tellərinə düzmədimi? Dədəm Qorğud boyundakı Dirsə xanoğlu yaralı buğac zarlıq elərkən həmin çiçəklərlə ana südündən məlhəm tapmadım. 40 qız yayıldı, 40 löyün dağ çiçəyi gətirdi. Buğac ağrını, acını unudub anasının dizinə baş qoydu. 7 gün, 7 gecə yuxu yatdı. Bu vaxt gül qoxulu bayatılar ananın dilindən qopdu. Qayalara dəydi. Daşlardan sızar oldu, beyrəyin yuxusuna yolam tapdı, damarlarına axdı. Sonra bu bayatılar əzildi, üzüldü, qız gəlinlərin dilinə qatarlanıb düzüldü. Beşik başında körpələrə oxundu.
Dağların lalasına, gözlərin qarasına, analar qurban olsun öz körpə balasına. Yurt yox taladan savay, gül yox laladan savay. Anaya nə əzizdir körpə baladan savay. Balamı tanıram mən, hər sözün qanıram mən. Yuxuda ah çəkəndə, od tutub yanıram mən. Xırdacasan, məzəsən, sən hər güldən təzəsən. Qurban olum o günə, ayaq tutub gəzəsən. Yerin gül çiçək olsun, yarpağı ləçək olsun. Bir bala göstərin ki, balamdan göyçək olsun. Bağçalar bağa dönsün, bağım yaylağa dönsün. Bircə kəlmə din, danış, ürəyim dağa dönsün. Dağ başında qalan var, ürəyimdən alan var. Xalqım dövləti varı, mənim də bir balam var. Sözü sözdən alan var, zülfün üzə salan var. Əziz oğlum tez böyü, gözü yolda qalan var. Atın tutun bu balanı, şəkərə qatın bu balanı. Şəkərdən acı olsa, götürün atın bu balanı. Lay lay maralım lay lay, səbrim qərarım lay lay. Böyük, qoç bir igid ol, sənə yar alım lay lay. Nərgizi üzüm lay lay, yaxana düzüm lay lay. Sən böyük, mən qocalı, toyunda süzüm lay lay. Ana adına bağlı deyilənlər qanad alar, cavanlara öyüd verər, yol göstərər. Ana kimi yar olmaz, ölkəm kimi diyar. Analı quzu, xınalı quzu. Analı qızın özü böyüyər, anasız qızın sözü. Anam elə çox bilir ki, kündəni xırda tökür. Atam da elə çox bilir ki, ikisini birdən bükür. Ana səbri böyük olar. Ana alxışı ürəkdən, ana qarğışı dildən gələr. Ana qəlbi şüşədir, sınsa tişə-tişədir. Ana ömrü ocaqdır, odu qucaq-qucaqdır. Ana ümiddir, bala çırağı, qız piltəsi, oğul yağı. Ana alınmaz qaladır. Kişi evini qadın tikər. Qadın ömrünə, uğuruna çıxan bəd illər oldu ki, qadının qiymətini bilmədilər. Un ol, sovrul, dən ol, çuvallara dol, daş ol, sus, hər zülmə döz dedilər. Başına qara günün qara çadrasını örtüb,
qara qul dedilər, qara pula satdılar. Qara günlü qadınların hıçqırtıları, göz yaşları ah naliyə çevrildi. Üzümdə halqa bir çəkdir, nişanlım ondan göyçəkdir. Gəl az mənə cəfa çəkdir, vermə məni yada ata, salma yanar o da ata. Anam boyun büküb ağlar, bacım qızı qara bağlar, vermə məni yada ata, salma yanar o da ata. Nazlı sənə şirin bala, haqdan keçib çəkmə ala. Aldanıb dövlətə mala, vermə məni yada ata, salma yanar o da ata. Qadın adı ilə bağlı bir gülməcə. Anasından bişir düşür öyrənməmiş qız bir evə gəlin köçür. Günlərin birində süfrə açıb bişirdiyi xörəyi qablara çəkir. Xörəkdən bir qaşıq ağzına qoyur. Xörək duzlu düşdüyündən gözləri yaşarır. İşdən xəbərsiz olan əri səbəbini soruşanda gəlin azdırma verir. Rəhmətli qaynanası yadına düşdüyünü bəhanə gətirir. Kişi də xörəkdən bir qaşıq dadır, gözləri yaşarır, məsələnin nə yerdə olduğunu başa düşür. Bu səfər gəlin ərindən niyə ağladığını soruşur. Kişi nə desə yaxşıdır. Arvad, indi də sənin anan yadıma düşdü. Yazın iyi dağa daşa dəyən saatda, elə bilirsən çayların burnu qanadı. Suların qaşdı qovdusu başlar, nə başlar. Bu dəmdə bulaqların buz aynası çatlayar, suyu pıqqır-pıqqır qaynar, deyər bəs mən də varam. Su yolu, bulaq başı, qız yığınağı olar. Gəlin söhbətinin şirinliyi qarışar axan sulara. Gözü könlü istəklə dolu kənd cavanları, ürək döyüntüsü ilə bulaq yolunda dayanıb gözləyər. Gözləyər. Bunu gördün qız kərvanının ağzı açıldı. Cavan özün toplayıb, göz tutduğu gözələ bir saçma söylər. Sallana sallana gedən gözəl qız. Ay qız, bu güzarın bulağadımı? Niyə gec gəlirsən, tez qayıdırsan? Tez gəlib gec getmək qadağandımı? Sonra da bir çiçək uzadar. Qız alıb qoxlayar, yaxasına taxar. Gözlərini süzüb gülər. Digəl ki, dili başqa hava oxuyar. Bulaq yolu toz olar. Tozun rəngi boz olar. Atını çək get oğlan. Sən getməsən söz olar. Oğlan bu sözdən havalanar, qol-qanad bağlar. Başı bulutlu dağlarla savaşıb qayalarla güləşmək istər. Köhlənin başını boşaldar, çaya meşəyə vurar, yal yamacı bürməliyər. Boz ürgədə atım atılıb, yolları ayaqlarına dolayar.
sızlarsan bulaq daşı, göz yaşların axar oldu. Eşqdən tikdiyim qalanı, yadın sözü yıxar oldu. Ömrün günün bucağında, qaldım evlər bucağında. Yar sorağı dodağımda, elə bildim nübar oldu. Bir gün xəlvət salıb qız belə oxudu. Sən demə, dəstədəki sallaq dodaq vatı, o gün bulaq başında eşitdiyi söhbəti gedib bircə-bircə söyləyibmiş qızın qardaşına. Qızın qardaşı da bəs deyincə dəliqanlı idi. Odur ki, bacısının ayağını kəsir bulaq yolundan. Özü sirri öyrənmək qəsdi ilə bir kərə yolunu oradan salır. Görür, ağ atlı oğlan ötüşən qızların heç hansına məhəl qoymadı. Gözücü kimisə axtarıb aradı, tapmayanda atın boynunu qucaqlayıb, yanıqlı-yanıqlı belə dedi. Ay ariflər, bir tərlanım uçubdu, sağ əlimdən sol əlimi alınca. Onu tutan xeyr bəhərin görməsin, mən yazğın naləsi var dalınca. Gümüş kəmər bağlayıbdı belinə, danışdıqca mail oldum dilinə. Gül uzatdım nazlı yarın əlinə, canım aldı gülü məndən alınca. Qızın qardaşı diqqətlə fikir verib gördü, bu yönlü yataqlı bir oğlan da durub. Qol budağı heç yığışdırılası deyil. Birdən ağlına gətirdi ki, Fatının dediyi oğlan bu olmaya. Amma bu fikrindən vaz geçdi. Deyən oğlana qanı möhkəm qaynamışdı. Yanaşıb halını sordu, sözünü andı. Ağ atlı oğlan da nə bilsin bu igid qızın qardaşıdır. O, ürək açıqlığı ilə qızın nəmnişanını söyləyib kömək istədi. Qızın qardaşı əvvəl tutuldu. Sonra qənşərindəki oğlana baxıb gördü ki, boy buxunda, durum düzümdə bu lap tacirin oğlundan da gözəlimiş. Həmin tacirin oğlundan ki, bir neçə gün əvvəl bacısına elçi göndərmişdi. Qızı qızıl gücü ilə almaq istəyirdi. Qız evi də razı olmayıb, elçilərin başmağını tərsinə çövürmüşdülər. Sizə verəsi qızımız yoxdur söyləmişdilər. Qızın qardaşı bir vaxt başın qaldıranda gördü, yox, igidin halı o hal deyil. Qəmdən, xiffət çəkməkdən hay-hayı gedib vay-vayı qalıb. Özü də kasıb fəqərə balasına oxşayır. Onda ki, oğlanın könlünü almaq istədi, zarafatla xəbər aldı. İgid, neynərsən istəklini qulluğuna yetirsən? Nə desən? Deyə oğlan mərdanə cavab verdi. Oğlanın bu cavabı onun xoşuna gəldi. Yenə gətirdi xəyalına tacir oğlunu. O tacir oğlunu ki, demişdi siz tərəzinin bir gözünə qızı qoyun, o biri gözünə qızıl qoyun. Həm nərmənazik tacir oğlunu, həm də ağatlı oğlanı yan-yanaşı qoydu. Qız qardaşı belə də özü də gerçəklədi. İntizarla gözləyən oğlana yaxınlaşıb söz oynatdı. Belə ciyərli oğlansan, onda şərtimə əməl elə. Mən də dediyimi yetirim. Bax, 7 zəmin var, içməlisən. 7 arx qurmalısan. 7 bağı da belləyəcəksən. Razısan? Oğlan sağ əlini qaldırıb qoydu gözünün üstünə. 7 gün möhlət istədi. Qayıdıb evə gəldi. Gecə günüz bilmədi, köynəyini tər yedi, yorulmadı. Əl-ayağı qançır oldu, usanmadı. Vədə başında bütün işləri görüb tamamladı. Qızın qardaşı göz qaraldıqca uzanan zəmilərə baxıb boş gördü. Bəndi xəbər aldı. Budur, 7'si də 7 igid kimi durub dedilər. Bağlara da baxıb razı qaldı. Oğlana sarı çöndü. Sən lap pəhlivansan ki dedi. Get, el adəti ilə toy döydür. Qızın qardaşı mənəm. Qız bu xəbəri eşitcəyin, elə bir göyün 7 rəngi qondu üzünə. Tanış biliş yığılıb qıza göz aydınlığı verdilər. Toy günü qız evində çal-çağır səsindən qulaq tutuldu. Çalma, oxuma, bayatı, tapbaca bir-birinə zəncirlənib gecə uzunu uzandı. Bir gəlin ortaya düşüb özün öydü. Ötkəm qız da ondan geri durmadı. Başladılar dedi-dediyə.
rəngim açılar. Tas qurub falıma baxar falçılar. Gündə gedər gələr elçilər. Gör nə əcəb xoş əhvalım var mənim. Gəlin ağzını açıb qıza söz deyər. Havalanma, dur yerində düz deyər. Neçə cahıl su yolunu gözləyər. Ağ üzümdə qoşa xalım var mənim. Qız deyər əlimə alsam peymana. Nuş edər qocalar, qalmaz cavana. Cahılı cuhulu qıllam divana. Sona kimi əsən telim var mənim. Gəlin deyər oxşamışam anama. İndi sədəf dür düzərəm yaxama. Nəyə gərək? Sən gəl məni sınama. Yar yanımda açıq dilim var mənim. Ana bacılarımızın ahvaylı günləri, ayların, illərin qovşağında səraba döndü, yoxaldı. Nəğmələrimizin, dəstə şiriqqələrimizin şırnağında əriyib getdi. Bu ağrı acının yerinə bahar hənirri, gül ətirri, axarlı baxarlı illər, aylar gəldi. Qadın ömrünə gün doğdu, nur calandı. Ata elin, ulusun ürəyi oldu, ana dirəyi. Ana elin and yeri, ümid çırağı, baş ucalığı bilindi. Ana nəsihəti, ana öyüdü uğur sanıldı. Ulu torpağa tən tutuldu qadın. Vətənə ana vətən dedilər. Analı dünyanın şirinliyinə baş qoyub, körpələr mışıl-mışıl yatar. Vədənin tamamında böyüyüb kişi qırığı olar. Sonra lap ərənə dönüb analarına gəlin gətirərlər. Gəlin düşdüyü evdə qaynanasını ana bilər. Qulluğunda durar, hörmətin saxlar, həyalı dolanar. Sonra özü də ana olar. Sözümüzün, söhbətimizin bu yerində Koroğlular, Nəbilər, Həcərlər doğub böyüdən ağ saçlı analarımıza üz tutuban deyirik. Uzun ömür arzulayırıq sizlərə. Ana adı ilə bağlı söz söhbəti danışmaqla qurtarası deyil. Vaxtın vədənin başa çata-çatında sizlərə nə deyəsik? Analı böyüyəsiz, ürəyinizdən ana odu, ana məhəbbəti əksilməsin. Ana hənrinə can deyəsiz. Ana ürəyi yeriniz, ana dili güvənciniz olsun. Bu səfər bulağı düzüb qoşdu, qulluğunuza yetirdik, Ağalar Mirzəyev. Sağ olun, sağlığına qalın.